إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verilir ki, bir sualım var. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Elhamdülillah deyin. Allah artırsın. Mən deyirəm, artmır. Mən nəyi səhv edirəm? Yəni, ola bilsin, sual verən, yəni, qəst edir ki, yəni, şükürü Allah-u Teala Quranda buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٍ Əgər siz şükrəsəniz, mən sizə olan neymətimi artıraram. Əgər küfr etsəniz, nankörlük etsəniz, əzabım bir o qədər də şiddətlidir. Yəni, ayədə gələn tək həmd yox, ümumən şükürdür. Və şükür də nə deməkdir? Şükür, yəni, rükunları var, qəlblə olur, dillə olur və həmçinin ibadətlə olur. Qəlblə insanın o neyməti etiraf etməsidir. Neymət verəni tanımasıdır və neymət verəni sevməsidir. Yəni, bu qəlbdə olan şükür sayılır. Yəni, əgər bir insan neymətin neymət olduğunu bilmirsə, onun hardan gəldiyini bilmirsə, necə o neymət verəni sevsin? Deməli, insan qəlbən şükür neyməti tanımaqla olur. Neymət olduğunu bilməklə, neymətin hardan gəldiyini bilməlidir, onu kim verib və həmçin neymət verəni yəni sevməlidir. Və sonra dillə olur. Dillə olan şükür, həm əlhamdülillah demək özü şükürdür və həmçinin insanın o neyməti danışması şükürə aiddir. Çünki Allah-u Teala buyurur ki, وَأَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّثِ Sənin Rəbbinin neymətlərinə gəldikdə onu danış. İnsan neymətləri danışmalıdır. Ona görə ki, Allah-u Teala qullarından nankör olanı sevmir. اِنَّ الْاِنْسَانَ لِرَبِّهِ لَكَنُودِ Həqiqətən, İnsan Rəbbinə qarşı kənuddur. Kənud mənası nədir? Nankör və yaxud da Həsən-i Bas Rahimallahdan gəlir. Yəni, o insan ki, başına gələn müsibətləri sayır. Onları danışır. Amma Allah-u Teala'nın ona bəxş elədiyi sayısız, hesabsız nimətlərdən söz açmır. Bu kim sayır? Nankör sayılır. Ona görə nemətləri danışmaq özü şükürdür. Necə ki, hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Həddüthu bin ni'ami şükrun və tərkuha kufrun. Nemətləri danışmaq özü şükürdür və onları gizlətmək küfürdür. Nemətləri danışmaq şükürdür, onu gizlətmək küfür sayılır. Deməli, şükür tək dillə olmur. Deməli, bunları əhatə etməli. Həm qəlbən və həmçinin dillə. Və bunları da Allah-u Teala insanın mənsub etməsidir. Və sonra gəlir əməllə də həmçinin. Ən əsaslı olan ibadətlə olur. İnsan Allaha qulluğunu, ibadətini artırmaqla. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni gecə o qədər gecə namazını qılar, ayaq üstə durardı ki, uzun-uzadı qiyamda durduğuna görə ayaqları şişərdi, ayaqları yarılardı. Və Aişə anamız radiyallahu anhə soruşur ki, yəni Allah-u Teala artıq sənin keçmiş və gələcək günahlarını bağışladığı halda, yəni nə üçün belə edirsən, yəni bu qədər ibadət edirsən və onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əfələ uhibbu ənəkunə abdən şəkurə, məgər mən şükür edən bəndə olmaq istəmiyimmi? Yəni, Allah-u Teala'nın mənim keçmiş və gələcək günahlarımı bağışlaması özü-özlüyündə bir neymətdir. Və mən də bu neymətə qarşılıq, yəni şükr edənlərdən olmaq istəmiyim. Deməli, yəni, əgər bu formada insan şükr edərsə, yəni Allah-u Teala yəni, o neymətə bərəkət verir. Yəni, bərəkət də, yəni o demək deyil, sayın çox olması. Bəzən insanlar elə düşünür ki, sayın çox olması bu bərəkət deməkdir. Ola bilər say çox olsun, orada bərəkət olmasın. Ola bilər az olsun, orada bərəkət olsun. Buna dəlil olaraq
Alimlər gətirir ki, baxın, Yusuf aleyhisselamın nə qədər qardaşı var? 10 qardaş, 11 qardaş idilər. Onlar onu quyuya atdılar. Amma Musa peyğəmbərin isə bir qardaşı var idi. Bir qardaş ona dəstək oldu, dayaq oldu. Amma Yusuf peyğəmbərin o qədər qardaşları var idi, onu quyuya atdılar. Deməli, çoxluq bərəkət demək deyil. Ola bilər, sadəcə çox olsun, orada bir o qədər xeyir olmasın, bərəkət olmasın. Və bəzən də az olsun, bərəkətli olsun. Və həmçinin ola bilər ki, bəzən də insanın belə sıxıntılarla qarşılaşması onun üçün xeyirdir, Allaha yaxınlaşmasına, yəni səbəbdir. Ona görə heç vaxt insan Rəbbi barəsində belə bir halda pis zənnində olmamalı. Həmişə yaxşı zənnini gözəlləşdirməli. Əgər insan zənnini gözəlləşdirərsə, əməlini də gözəlləşdirər. Çünki Allah Teala Arhamur Rahimdir. Allah Teala ən böyük mərhəmət sahibidir. Əgər bu sıxıntılar böyük mərhəmət sahibi tərəfindən gələrsə, bilməlidir ki, insan burada xeyir var. Necə ki, Allah Teala bir vəhsə ən təkrahu şeyin və hu xeyru ləkum. Ola bilsin, sizin xoşlamadığınız işdə sizin üçün xeyir vardır. Vəhsə ən tuhibbu şeyən və hu şerru ləkum. Ola bilsin, sizin sevdiyiniz işdə sizin üçün şər vardır. Vallahu ya'lamu entum la ta'lamun. Allah bilir, siz bilmirsiniz. Və bəzən insanın imkanı çoxalanda, nemət çoxalanda insan görürsən cızığından çıxır. Və onun üçün yararlı olan onun kasıb olmasıdır. Və elə insanlar da vardır ki, onlar kasıb olanda onlar azırlar. Onların körlanmasına səbəb olur. Yəni, ona görə insanlar müxtəlifdir. Allah Teala öz hikməti ilə bunu bölüşdürür. Və bu da onu bildirir ki, insan daima Rəbbi barəsində gözəl zəndə olmalıdır. İnsan bilmir. Hətta İbn-i Qayyim Rahimullah buyurur ki, bəzən deyir, insan dua edir. Allah Teala o qula olan sevgisindən qulun duasını qabul etmir. Qula olan sevgisindən qulun duasını qabul etmir. Amma qul isə elə düşünür ki, Allah Teala filan kəsə verdi, filan kəsə verdi, mənə vermədi. Və ona görə ağıllı insan özünü qınayır, amma aciz insan deyir, qədəri qınayır. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم